Düşmən təxribatı nəticəsində şəhid olan General Polad Həşimovun anası Səmaya Həşimova oğlundan danışıb. Biqaz xəbər verir ki, şəhid anası Unikal Orqa oğlu ilə sonuncu danışığı ilə bağlı açıqlama verib. O bildirib ki, oğlu Polad heç vaxt döyüşlə işi ilə bağlı danışmazdı. Axırıncı dəfə ayın onu danışmışam. Hal əhval tutduq. Mənə dedi, ana, sən necəsən? Qardaşım gil necədir? Dedim, ay oğul, mən yaxşıyam. Əsas sən yaxşı ol. Allah səni işində bərqərar etsin. Dedi, məndən arxayın ol. Ana, mən Poladam. Mənə heç nə olmaz. Sən özünə yaxşı bax. Sən bizim həm anamız, həm də atamızsan. Dedim, uşaqlar necədir? Rayona göndərdiyini dedi uşaqları. Dedim, bəs uşaqları göndərmisən rayona, paltarını yuyub eləyən yoxdur. Zarafatca dedi, eh ana, indi arvad var ki, atıram maşına yuyulur. Bax belə deyib gülən oğlu idi. Arada evə gəlirdi. Görürdüm gedib 60 ədəd diş pastası alırdı. Deyirdim, neynirsən onu? Deyirdi, uşaqlarıma aparacam. Əsgərlərinə həmişə uşağım deyir. Belə xeyirxalq oğul idi. Allah rəhmət eləsin.